Salam dostlar, günləriniz xoş keçsin. Dostlar, bir kitab oxuyurdum. Kitabda klassik dövrün bir çox şairlərinin bəzi şeirləri toplanıb və şeirlərin çoxu eşq şeirləridir. Onlardan biri nisbətən melanxolikdir və düşünürəm ki, havanın hal-hazırki durumuna uyğundur. Bilmirəm, səsi gəlir ya yox, hal-hazırda yağış yağır və belə qış küləkləri vıyıldayır, yaxınlaşıb uzaqlaşır o səslə. Və mənə elə gəldi ki, hal-hazırda sizə oxumağa hazırlaşdığım şeirdəki melanxolik əhval-ruhiyyə də belə bir hava ilə həmahənglik yaradır. Deməli, şeir Clement Maronun şeiridir, dostlar. Ədəbiyyat aləminin çərçivələri içərisində onu sizlə bölüşmək istəyirəm. Sadə bir şeirdir, amma özündə zənn edirəm klassik ədəbiyyatın saflığını, sadəliyini, təmizliyini ehtiva edir və bu ali cəhətlər ona öz özlüyündə böyük dəyər qatır. Həm də buna görə sizlə bölüşmək istədim. Şeirin adı artıq eskisi gibi değilim ben. Şair də Clement Marot. Bilmirəm, qeyd etdim ya yox. Oxuyum siz üçün. Artık eskisi gibi değilim ben. Olamam sonra hiçbir zamanda. Yazım, o güzelim baharım da uçup gitti işte pencereden. Aşk, yalnız sendin sultanım benim. Tanrılar içinde yalnız senin kölendim. Dünyaya gelebilseydim bir daha bir dört dönerdim etrafında. Belə bu qədər. Hələlik sizdən müğayət olun dostlar. Gecələriniz xeyirli olsun.